الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين، نبينا محمد وعلى آله وصحبه أجمعين. وأشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدا عبده ورسوله. أما بعد، bugün Allah'ın izniyle 19. dersimizi götüreceği açın kitapları. Bismillah başlayalım. Abdullah başlasın, dalıca da Abdurrahman devam eder. Ad-dersu tâsiye aşara. 19. ders. Emrun. Ercu en teşteriye liye hazel kitabe minel hindi indeme tashabu ila hunaka fil utlatil seyfi. Fi utlatil seyfi. Rica ederim alasız mene bu kitabı Hindistan'dan. İndeme teshabu gederken gittiğiniz zaman oraya yay tatilinde innehu billugatil urdiyeti billugatil urdi Ed-darsu tâsi'a aşara. Birinci dedik ki, Ed-darsu tâsi'a aşara niye dedi? Ed-tâsi'a niye dedi? Çünkü bu adet tarkibiyedir. Çünkü mebni 11'den hem de. 19'a. Bəli, her iki tarafı mebnidir. Orada istisna yalnız. İsna aşara ve isnata aşara ədədiydi ki, onun ancaq birinci hissəsi. 12. birinci hissəsi. Bəli, isna və isnata yalnız. Mülhaq bil müsənnə, yəni müsənnə kimi ehrab olunur. Qalan bütün ədədlər isə demək dedik ki, məbnidir. Yaxşı, sonra oxudun ki, arqu ən təştəriyə liyyə həzəl kitabə. Ən təştəriyə, niyə görə təştəriyə mənsub oldu? Çünki ən edən ədatlardan. Bəli, ən nasb edən ədatlardandır, nəvasib edəndir. Bu təştəriyə də iştara yeştəri sonu demək fikir versiz nə iləmidir? Bu iştara feylini keçmişdir, aldı, düzdür. İştara yeştəri feylidir. Bunun sonu harf illə iləmidir. İştara, əlif məqsura, düzdür. Yeştəri və ya təştəri də yəniləmidir. Və harf illə ilə, huruf illə ilə bitən demək, bizim feillərimiz, feillərimiz isə xüsusi bir qaydalara məqsur tabi olurlar. Xüsusi qaydalara tabi olurlar. O barədə inşallah keçəcəyi. Ona görə də burada fikir verin, demək, nasbalının əlaməti zahirdir, fəthəti, bunu biz görürük. Yaxşı, sonra dedin liyə. Bunu li də deyə bilərdin, liyə də deyə bilərdin. Görürsünüzsə kitabda həm sukun yazmışam, həm də fəthə. Yəni, əgər ya ul-mütəkəllim demək, isimlərə və ya hərflərə qoşulursa, əksər hallarda təbii ki, bəzi hallarda vacibdir ki, onu fəthəli oxuyasan, bəzi sözlərdə. Ancaq adətən həm fəthəli oxuya bilərsən, həm də sukunlu. Yəni, sukunlu nə deməkdir? Li deyə bilərsən. Arco əndəriyə li hədəl kitabə və ya deyə bilərsən, liyə hədəl kitabə. Minəl hindi. İndəmə nədir? İndə bilirsiniz də, zarf məkən və ya zarf zəməndir. Bizim halda bu nədir? Zarf yanında. Zarf zəməndir. Yəni, məkanını bildirmir, yanında bildirmir. Zarfu zəməndir. Məsələn, yadımızdadır, demişdik ki, indəl ədən, hə? Səədhəbu iləl məscidi indəl ədən. Azanın yanında demirsək, yəni azan vaxtı, zaman bildirir. Aydındır. Həmçinin azan vaxtı. Mə isə mə. Bu mənin daha bir başqa bir formasıdır. Biz bunu inşallah gələcəkdə keçəcəyik. Bu məstər bildirir. Yəni mə tədhəbu burada sanki zəhəb mənasındadır. Yəni ində zəhəbikə. Burada ində mə tədhəbu. Yəni ində zəhəbik. İndə zəhəbikə. Yəni getdiyin zaman. Gedişin zamanı. Başa düşdürüz. Getdiyin zaman. İndəmə nə vaxt gəlir? Məstər məsi gələndə. İndəmə. Məstər məsi gələn zaman hər dəfə özündən sonra feil tələb edir də, hə? Başa düşmədim.
Elə bir ki, məstərməsi indi keçdiyim bu Ha, saçlarımız fel özündən gəlir sonra ki bir şey. onu, bəli, fel gəlir və ancaq mənası məstər olur da. İndə mətədhəbu, bu, yəni İndə də hədikə. Məstərlə biz onu tərcümə elədik. Yaxşı. İndə mə harda gəldisə, bilin ki, zaman bildirir. Baxır, sonra feilə bax. İndə mə tədhəbu getdiyin zaman. İndə mə tədxulu girdiğin, daxil olduğun zaman. İndə mə təxrucu çıxdığın zaman. Aydındır. Yaxşı, sonra. Bəli, İndə bəli. hünəkə bu aydın. Fi ütləti sayfi. Sən demişdin, fi ütlətil yox. Fi utlatis sayfi. Yani as-sad burada şeddelenir çünkü şems harflerdendir. Bir de tercümede niye göre siz diye tercüme edersin? Orada sen bir. Arcu rica ederim bir en teşteriye. Teşteriye sen. Cem'e müracaat eleseydi diğerdi ki teşteru mesela. Yaxşı. Tedhem. Mesela indeme tedhem. Sen gittiğin zaman, sizin gittiğiniz zaman yok. Demir ki indeme tedhebune. Endeme tezhebu diyor. Yaxşı. Burada her şey aydındır bence. Devam elə. İnnehu bil lügatil urdiyyeti ve ma vecettuhu mektebeti una. İnnehu bil lugatil urdiyye. Diyor ki Ve ma vece innehu bil luga. Bil lugati demez. Bil lugati yok. Fikir verin okuyanda. Bil lugatil urdiyye. Ve ma bil vecettuhu fil mektebati. lugati. Mektebati yok. Fil mektebati. Bu ne? Tercüme ile. Evet, onu. Diyor ki, hakikaten ordu dili ordu dilindedir. Vecettuhu götürebilmem kitaphanadan oradan. Vacede fiili nedir? Nece tercüme olur? Vacede götürüm Tapmak, tapmaktır mı? görmek. Tapma ha. Onu tapa bilmirəm oradan kitabxanadan. Bəli, indi bağla mikrofonu zəhmət olmasa. Deyir ki, innehu bil lügatil urdiyyah. O, urdu dilindədir. Ve mə vəcədtuhu fil məktəbəti hunə. Mən onu burada, kitabxanalarda tapmadım. Vəcədtu nədir? Geçmiş zaman fiilidir, fiil mağdur. Ona göre de tapmıram yok. Vəmə vəcədtuhu. Tapmadım, onu tapmadım. Oxusun Abdurrahman. Eyyubu. Ana asifun. İnni lan azhab ila al-hindi fi utlatis sayfi. Asifun alman. Asifun, üzgünüm, təəssüf edirəm. Təəssüf ettim. Mən üzgünüm bu yay tətilində Hindistan'a gedən deyiləm. Getməyəcəm. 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 Burada Ve qardaşlar fikir verin. Təzə bizim nəyimiz var? Təzə hərfimiz var. O da nədir? Lən. Lən. Lən bizdə qardaşlar. Deyirik ki, harfu, yəni hərfdir. Nasb eləyir. Həmçinin nə deyirik? Va nəfi. Harfu nasbin va nəfi. Nasb nədir? Yəni navasiblərdəndir. Düzdür? Necə ki ən feili özündən sonraki feili mənsub eləyirsə, bu da mənsub eləyir. Fikir verir, deyir inni lən əzhəbə. Fikir verdiniz? Lən əzhəbu demədi. Lən əzhəbə. Fiil mudarini mənsub elədi. Demək ki, bu nədir? Harfu nasbdır. Həmçinin va nəfi. Nəfi də demişik, inkardır. Demək ki, tərcüməni necə eləyəcəksin? İnni lən əzhəbə getməyəcəm. Aydındır? Aydındır, Abdurrahman. Bəli, mənim aydın. Devam elə. Uridu an azhab ila al-Baghdad azura ali allazi ya'mal fi sifarat al-Hind hunak.
Deyir ki, uridu en ezhebe ila Bağdada li azura. Li azura. Halillezi veya diyebilirsen haliyellezi ya'malu fi sifaratil hindi hunaka. Tercüme ile. Sifaret Hind dedim ben de. Sifara sefirliydi. El Hind, Hindistan. Bağdat'ta Hindistan sefirliğinde yaşayan dayımı ziyarete geleceğim. Hindistan sefirliğinde yaşıyor. Ve Yani. Hindistan sefirliğinde işleyen. Aha. Yani. Tercüme ile bizden. Hindistan'a gitmek istedim. Aha. Deyir ki, Bağdat'a getmək istəyirəm. Orada Hindistan səfirliyində çalışan, işləyən dayımı ziyarət etmək üçün. Başa düşdünüz? Uridu ən əzhəbə Ben getmək istəyirəm. İlə Bağdada, Bağdada. Li əzura xali. Li, burada nədir? Ləm, hə. Lamut ta'lil. demek Yadımızda da istedim. geçmişti biz. Ona göre de onun koşulduğu fiil mudari ne oldu? Mensup oldu. Ve biz demiştik ki bu aslında en adatını, en harfini vasıtasıyla nasb edilir de. Li en azura. Düzdü. Li azura hali veya haliye ellezî ya'melu fi sifaratil hindi hunâk. Aydındı. Demeye fikir verin burada. Bu metinde artık bizim iki tane nevasibimiz oldu. İki tane harf-u nasbımız oldu. Birincisi bayağı okuduğun len ezhebe. İkincisi de en ezhebe. Bak, uridu en ezhebe. Her ikisinde ne oldu? Ezhebe. Nasıl? Fiilin böyle. Mensup oldu fiil ve hemçinin de Nasıl oldu? alameti de fethe zahira oldu. Yaxşı, Abdurrahim oxu. Abdurrahim'le kim var orada başka? Aha. Ve ehvatüke, Düz okumadım. Birinci bes va bacıların. ihvat diyor. Ve ihvatüke, bes kardeşlerin. Ela yedhebune iler hindi. Hindistan'a gitmeyecekler mi? Aha, devam et Gitmeliler mi? özünü oku. Aha. Eyyub, naam, beli. Hum aydan len yezhebu hadihil ame. Hada al-am. Bali hadal am. Bali onlar da hemçinin bu il gitmeyecekler. Ben Yuriduna en telesme, yabqav telesme, bil medine. telesme. Demek Amr soruşur Eyüp'den ki, bəs kardeşlerin onlar da, yani onlar Hindistan'a getmeyecekler. Demek sualı inkarda verir. İspatta yok, düzdür. Nəfi formasında verir ki, ələ yədhəbunə. Ona göre de cevabı, çünkü bu təsdiq eləməlidir inkarı. Nəfi təsdiq eləməlidir. Deyir, nəam. Hum eydan, onlar həmçinin lən yədhəbu. Artık bu, gələcək zaman formasında verir. Və bayaq mən ya, deyəsən unutdum demək ki, lən. Demişdi, harfu nasbin və nəfi və istiqbəl. Və həmçinin gələcək bildirən. İstiqbəl nədir? Gələcək. Gələcək zaman bildirən, gələcək zamanda feili nəfi eləyən, inkar eləyən bir hərfdir. Aydındır. Ona göre de lən yədhəbu. Fikir verin, burada işare geçen defa bizim yarımçıq keçdiyimizdən qalıb. Nunu yazmışıq, sonra nunun üstündən xətt çəkmişik. Niyə görə? Çünki bu fiil yədhəbunə fiilidir. Mərfu halda. Lən qoşulduğuna görə bu yədhəbunədən hansı fiillərdəndir İbrahim? Minəl əfəalil xamsə. Düzdür. Aha. Minəl əfəalil xamsə. Əfəalil xamsədə də eğer mənsub olursa, dərhal onun nunu neyini yer?
Her sonun olur. Yani Tamam. düşür. Ona göre len yedhebu gitmeyecekler. Aydın de len demek ne deyip? Hem nasb eləyir, nasb hərfidir. Hem de ki, gelecekte nefy eləyir. Bunun ispatı olsaydı, diyecekti ki, seyedhebune. Seyedhebune. Sin harfi var, geçmiştim. Elə deyə bilər. Yəni, gələcəkdə gedəcəklər. O isbatdadır. Ancaq inkar eləmək istəyirsənsə, nəfi eləmək istəyirsənsə, getməyəcəklər demək istəyirsənsə, artıq lən əlavə edirsən və birbaşa olaraq fe'l əlavə edirsən. Sin hərfindən istifadə eləmək olmaz, lazım deyil. Sin hərfi, sin və ya səufə, yəni səufə yədhəbunə, bunlar ancaq isbata, müsbət mənaya aiddir. Gedəcəklər desən, amma getməyəcəklər, yəni nəfi eləsən, inkar formasında desən, onda artıq sin atılır. Sadəcə lən və lənin mənsub elədiyi fe'l mudari. Hum eydan lən yədhəbu, getməyəcəklər. Bu il, hədəl əm, bu il getməyəcəklər. Tamam elə. يريدون أن يبقوا بالمدينة المنورة ليحفظوا القرآن الكريم. Kur'an-ı Kerim'i ezberlemek için Nurlu Medine'ye gitmek isterler. Ben bir de bir sorayım. Ben En buyurun. yabqa Ben en ya. yabqa orada Bu dakika Kur'an'daki hangisi? kimi ay yabqa okumak var mı? Diyen bir tane yadında saxla sualı. Koy bunu bir tane Tetkik tercümesini düzdümədir. Bəqiyə yabqa nədir? Qalmaq. Qalmaq fiilidir. Yaxşı. Yuridun en Abi. yabqav bil medinetil münevvara. Onlar Medine'de kalmak istiyorlar. Kalmak istiyorlar. Liyahfazul Kur'an-ı Kerim. Kur'an-ı Kerim ezberlemek için. Ezber. Aha. Şimdi fikir ver. Bəqiyə yabqa. Yine de neyle bitir? Ya. Bəli, bu madde ya, mudaride de demek elif maksura. Ona göre yine deyirəm ki bunların qaydaları biraz fərqlidir. Ona göre de fikir verin en qoşulan da burada. Çünkü bu yabqada axı baxın. Bu yabqa fiilidir. Yabqa fiilidir. Yani bunun baxın yabqadır. Demek vavul cemaa gəlib üstünə. Vavul cemaa. Ve birbaşa ne olub? Elif maksura en düşü. Sadece vavı əlavə eləyiblər. Olub yapqal. Bu hərəkə də öz yerində qalır. Artıq orada damma olmur. Yapqu olmur. Yapqal. Bunu inşallah biz keçəcəyik. Bu sarfa aid qaydalardır. Və fiilin demək növləri var. Sonundakı hərfə görə növlərə bölünür. İnşallah onu keçəndə sizə izah olunacak, yani aydın olacak. Sadece bunu helali bu sözleri yeşleriydi, yapıqadı, bunları helali necə varsa elə də kabul edin. Ha, buyur indi Abdurrahim'den sual verirdin. En yabqav sözünde en ey yabqav okuma olar mı? Elə oxumaq daha Kur'an-ı Kerim'i. düzgündür. Bəli, elə Ey oxumaq yabqav. daha doğrudur. En yapıqadı. İndi göstər bizə görüm Abdurrahim burada. Demek ki, lən yədhəbu bunun aydın oldu. Bayağı izah elədim. Başka ne fiil mansubu var burada? Başka ne harf nasib var? Ha. En Bəli. Demek bu cümlədə iki dənə harf nasib var. Biri lən, biri də ən. Her ikisi neyleyip özünden sonraki fiil mudarini mensup hala salıp. Bu da hemçinin fikir verin. Yapqav. Ben aslında yapqa dedim. O tabii ki yapqanın değil de bu yapqunənindir. Yapqavnənin. Yapqavnə. Aydındır. Çünkü bu axı cəmdən gedir söhbət. Yuridunə. Sonra burada ne baş verir? Nun hədf olunur. Ona göre kalır. Hasfol. Bəli, ən yapqal. Ən yapqal. Devam elə.
Əxavatükə, bəs bacıların Əyyub hunnə əydən ləyyəd həbnə iləl-hindi fi hədihil ərtləti. Onlar da həmçinin bu tətildə Hindistana getməyəcək. Ha. Burada da ne var bizde Abdurrahim? Yuridnə Telesme, əyyəd telesme, telesme. Len həbnə yedhebne. Len lən nedir? nəvasib. Ben len minen nevasib. Bes yedhebne Nəvasib. nedir? Yəhəbnə orada indi gələcək zaman aid orada. Fermular. Olar. Ha, gitmeyecekler. Ancak benim soruştuğum odur ki yedhebne nedir burada? Yani mensubdu nedir? Mənsub. Mensubdur. Burada məbni. Tamam. Məbni. Mebnidir, bəli. Çünkü ona ne qoşulub? Nunun nisva. Eğer fiil Nunun mudariyə nisub. nunun nisva qoşularsa o mebni olur. Neyin üzerinde mebnidir? Sıkın. Sunun üzerinde mebnidir. Fi məhəlli nasbdır. Çünkü lən ondan qabaq gəlib. Aha, bitir. Yuridna ay yedhebna ila Mekke'te u evvelen Bəli, avvalen, yani evvela, birinci. Aha. liya'temirna ve yebqayna hunaka şehran inde halatina. Yuridna en yedhebna ila Mekke'te Mekke'ye avvalen. gitmeyi istiyorlar. Yani birinci olarak, yani evvela, Birinci birinci olarak. yaptı. Birinci ya temirine. Ne Ya malum değil bu i'temara ya'temiru fiilidir. Ümre etmek. Ümre. ya Aha. ümre etmek için ve İve ya de bayna var. Ha? ümre etmek Ha. için Ve yapkayına da bu yine de bakiye yapka fiilidir. Kalmak. Bu sadece bu formaya yine de limon geçeceği kalmak. Aha. orada bir ay kalmak için ve ömre etmek için halamın yanında, halamızın yanında, dayımızın. Bəli. Bir ümre etmek için ve bir ay halamızın Bir ay yanında kalmak orada için. kalmak için Bəli. halamızın yanında. Barakallah. Burada da fikir verin. Bir li'atemirne. Yine la'mut-te'lil. La'mut-te'lil. Sadece ya'temirne nunun nisfi olduğuna göre mebnidir. Hemçinin yabgıyne de ona atf olunup o da mebnidir. Ona göre mebni sözler bilirsiniz aynı formada da alır. Değişmirsen bilmirsen ki onun yani hansı fi mahalli nedir zahiren. Sadece cümlede olan rolundan görürsen ki demek orada ne var? La'mut-te'lil var diye. Bakın li. Onu görebilirsen ki bunlar nasbın mehallindedirler. Ondan sonra devam ile. Sonra seyahatına ile Riyad'ı ziyareti ammina ammina Ahadil masarifi. allazi ya'malu Sümme nedir? fi Sonra. Üzdü. ahadil Devam edelim. Tercüme. sonra əmimizi ziyaret Riyada gedəcəklər. Əmimizi ziyaret üçün Aha. bir aydı məsrifun Masarif masrifun banktı. Masrifunun cəmidir. orada bankda işləyən əmimizi ziyaret üçün Riyada gedəcəklər sonra. Bəli. Əhədül masarif nədir? Banklardan biri. Yadda saxlayın bu ifadəni. Orada Əhədül banklardan məsəcidi. birinde. Bəli, mudaf ilə kimi. Əhədül məsəcidi, məscidlərdən biri. Əhədül mədərisi, məsələn, məktəblərdən biri. Əhədül məsarifi banklardan biri. Fi qoşulduğuna görə fi əhədi oldu. Mudaf. Barakallahu fik. Bağla mikrofonu. Yuxarıda yuridnə ən yedhəbnə də eyni məsələdir. Ən bizdə nədir?
harf-ı nasbdır. Yedhebne'deki fiil mübarədi sadəcə nunun nisvə qoşulduğuna görə məbnidir. Orxan davam eləsin. Bəli, müəllim. Ətə'rifu əhədən minət-tullabil hunut yəshəbu iləl hindi fi həzil utləti. Yəshəbu iləl... Əl-hunut qardaşlar, əl-hindinin cəmidir. Yəni, Hindistanlı. Hindi də demək olar, Hindistanlı da. Aha. Bu tətildə Hindistana bu tətildə Hindistana gedən Hindistanlı tələbələrdən birini tanıyırsan mı? Ay, sağ ol, barakallah. Tamam. Səmi'tu ənnə taliben hindiyən ismuhu Xalidun səyəzhəbu iləl hindi qariben. Bəli, yaxınlarda Hindistana gedən ismi adı Xalid olan Hindistanlı tələbə eşitdim. Ya daha doğru olar deyəsən ki, eşitmişəm ki, eşitdim ki. Aha. Adı Xalid adı olan bir Hindistanlı tələbə bu yaxında, qəribən, yəni yaxında Hindistana gedəcək. Səyyəd əhəb. Aha. Fikir verin burada. Bəli. Fikir verin. Burada nə var bizdə? Səyyəd əhəb bu. Sin, demək, bayaq ki, dediyim ki, müsbət mənadır. Yəni, müsbət yəni inkar deyil də gedəcək. Düzdür. Ona görə sin istifadə olunub. Ancaq getməyəcək desəydi, onda deyəcəkdi, lən yədhəbə. Aydındır. Davam elə. Nəam, ənə ərifuhu, huvə səyəzhəbu fil usbu il muqbil. Bəli, mən onu tanıyıram. O, gələn həftə gedəcək. Nə oldu dalı? Hə, və ləkinnəhu lən yərcə. Ancaq o geri dönməyəcək, qayıtmayacaq. Aha, barakallah, saxla. Demək deyir, bəli, mən onu tanıram. Huvə səyyəd həbu fil usbu'il muqbil. Görürsünüz, gələn həftə, yaxın gələcək olduğuna görə sin hərfindən istifadə elədi, səyyəd həbu. Ancaq, çünki isbatdadır bu məna, gedəcək. Ancaq indi deyir ki, qayıtmayacaq, inkarda demək istəyir. Ona görə deyir, lən yarci'ə. Fikir verdiniz. Lən səyarca demədi. Dedik, sin istifadə eləmədi. Dedik, lən yarci'ə. Aha, burada lən nədir, Orxan? Lən nəfiyə. Nəfiyədir, o heç. Ondan başqa da nasibədir də. Yəni, nasib eləyəndir. Ona görə də yarci'ə oldu mənsub, düzdür. Bəli, mənim. Davam elə. Liməhu. Yox, liməh. Liməh, bəli, bəli, liməh. Yadınızdadır liməh nə deyib? Bu limə də qısaldırlar, hə? Və limə, belə deyək də. Bunu qısaldırlar, bunu atırlar, qalır nə? Limə. Limə. Yadınızdadır limə, limə, əmmə, əmmə yətəsəəlun. Nə deməkdir? Onlar bir-birini nə barədə soruşurlar? Düzdür, əmmə. Fikir verdi, əmmə deyil ayədə. Hə səqdədir də bu, hə? Nə? Hə səqdədir. Hə, hə, ona hələ gələcəm də tələsmə. Bu, həmən o liqmədir. Üstünə də gəlib, hə əssəqdə deyə bilərsən. Bəzilər əssukud deyir. Limə. Necə ki, bəzi sözlərdə də bu hə o sükut, hə o səqdəni biz götürmüşdük. Davam elə. Yəni, nə üçün? Aha, niyə? Liənəhu məridun və səyəbqa fil hindi lil iləc. Ətə'rifu Cəfəran.
Həqiqətən o xəstədir. Çünki o xəstədir və Hindistanda müalicə almaq üçün qalacaq. Sən Cəfəri tanıyırsanmı? Aha, bəsdir, barakallahu. لأنه مريض وسيبقى في الهند للعلاج. Burada qeyri-adi bir şey yoxdur. Sadəcə o həqiqətən hər dəfə tərcümədə deməyin. Yəni həqiqətən hər dəfə deyilmir. Yəni doğru səslənmir. Yaxşı, barakallahu fikum. Bağla mikrofonu. Rəsul davam elə. Amrun, nəam, ə'rifuhu. Walakinahu min Pakistan. Bəli, onu tanıyıram. Lakin o Pakistandandır. Tamam. Yumkinuhu an yashtari hadha al-kitaba min Pakistan fa inna al-kutuba urdiyata. Mümkündür ki bu kitabı saxla, Rəsul gözlə. Bayaq Orxan da elə oxurdu. Siz lazım olan yerdə dayanmırsınız, lazım olan yerdə dayanırsınız. Fəinnə l-kutubə l-urdiyyətə sonra nə? Sən cümlənin axı mənasını kəstin ortadan. Fəinnə l-kutubə l-urdiyyətə məvcudətun fil-hindi və Pakistanə. Aha. Deməli, deyir ki, mümkündür ki, bu kitabı Pakistandan alsın. Aha. Yəni gəl bax bu əmkənə yumkunun fəalini də vacib deyil hər dəfə mümkündür deyəsən. Necə doğru çıxırsa mənası elə də tərcümə elə. Deyirsən ki o bu kitabı Pakistandan ala bilər. Bu kitabı. Düzdür? Evet. Belə daha doğrudur da bizim dildə. O bu kitabı Pakistandan ala bilər. Sonra fəinnəl kutubə, o yenə həqiqətən demə. İnnə harda gördünüz, həqiqətən kimi tərcümə eləməyin. Və burada inşallah keçəcəyiz ki, fə gəlir artıq. Yəni, səbəb mənasını verir. Sən özün də hiss edirsən bunu cümlədən. Bəli. Ona görə deyə bilərsən ki, çünki... Aha. Çünki bu kitablar... Çünki urdu dilindəki kitablar. Urdu kitablardır. Urdu kitablar Hindistanda və Pakistanda mövcuddur. Aha. Bax deyir ki, fə innəl kutubəl urdiyyətə məvcudətun fil hindi və Pakistan. Çünki urdu kitabları, belə deyir, urdu dilindəki kitablar Hindistanda da, Pakistanda da olur. Mövcuddur. Yaxşı. Və orada barakallahu fik düz oxudun sən. Fə innəl kutubə oxudu qardaş. Niyə görə? Çünki Ha, Rəsul. İnnən. Bəli, İnnənin ismi olduğuna görə. İnnənin ismi. Bəli. Bəli, Urdiyyətədəki onun nə idi? Nətidir. Nətidir, bəli, barakallahu. Məvcudətun niyə marfordur? Çünki xəbərdir. Bəli, çünki İnnənin xəbəri. İnnənin. Bəli. Davam elə bitir. Amrun. أشكرك يا أيوب جزاك الله خيرا تشكر ادرم اي ايوب جزاك الله خيرا سأذهب إليه تلسمة أشكرك سنة تشكر ادرم كاف سنة دميدي سنة تشكر ادرم أيوب جزاك الله خيرا الله سنة خير لا mükafatlandırsın. Yəni cəzalandırsın. Ərəblər cəzə fəilini həm yəni qarşılığını versin mənasında işlədilər. Həm yaxşı, həm pis. Aydın, yəni, biz desək ki, cəzavı versin. Bizim dildə cəza ancaq yəni pis şeyə, yəni xoşa gəlməz şeyə aiddir də. Yəni ancaq ərəbcə cəzəkallahu xeyran görsüz. Desək ki, məsələn cəzəkallahu şarran tutaq ki, Onda bilinəcək ki, şər istəyir ona da, düzdür. Və o cür deməyəsində doğru da deyil. Belə cəzəkallah desə, bəzi qardaşlar deyir, cəzəkallah. Aydın da orada bilinmir ki, xeyirlə deyirsən, yoxsa, yəni dua edirsən, yoxsa bəddua edirsən. Amma daha doğrudur ki, cəzəkallah o xeyirlə deyəsən. Davam elə. Səəzəhəbu iləyhil ənə. İndi onunla gedəcəyəm. İndi onun yanına...
gedəcəm. Gedəcək. Yaxşı, burada bir məsələ var. Əl-ənə əslində hal-hazırda baş verən hadisələri bildirir və adətən orada sin işləmir, yəni gələcək, çünki sin demişik ki, yaxın gələcək üçündür, düzdür. Ancaq bəzi hallarda bu haldakı kimi işlənə bilər. Orada da mənası nədir? Biz də deyirik də, məsələn, indi gedəcəm. Yəni, indi, yəni hal-hazırdakı danışdığım saniyəni qəst eləmirəm də, onu deyəndə. Düzdür, indi, yəni yaxın gələcək nəzərdə, yəni birazdan. Aydındır. Amma çox yaxın olduğuna görə indi deyirik. Ona görə sizi bu çaşdırmasın ki, səədhəbu iləyhil ənə. Davam elə bitir. Əs-səlamu aleykum və rəhmətullahi və rəkətuh. Və aleykum əs-səlam və rəhmətullahi və rəkətuh. Fi əmənilləh. Allah əmənə. Bəli, barakalafik, bağla mikrofonu. Bu bizim mətnimizdir. Görürsünüz, asandı. Təkcə, biz demək olar ki, bir qayda götürdük, o da lən qaydası. İndi təmərində birincidə deyir ki, birincidə bizə deyir ki, əcib ənil əsilətil ədiyə. Suallara cavab verəcəksiniz mətnə uyğun. Bunu oxumuram. İkincidə sahih məyəli. Yəni, yenə də orada səhvlər buraxıblar. Mətnə uyğun səhvləri düzəldəcəksiniz. Bunu artıq öyrəşməsiniz, düzdür. Üçüncüdə deyir, əcib ənil əsilətil ətiyyəti bin nəfi müstəmilən lən. Sənə cümlələr verib, suallar verib. Sən bu suallara cavab verməlisən, ancaq lən istifadə eləyərək, yəni nəfi ilə, yəni inkarla cavab verməlisən. Aydındır. Xəyal, oxu birincini. Ətəzhəbu iləl bələdikə fi lən utləti əs-sayfu. Fi utləti s-sayfi. Bu utlətü s-sayf. Ağzı bir 5 dəfə gəlib bu mətnlərdə. Yadda sal, utlətü s-sayfi, yay tətili, yayın tətili. Mudaf, mudaf ilə. Fi utlətü s-sayfi. Aha, tərcümə elə. Bu yay tətilində siz ölçəyə gedəcəksiniz mi? Niyə cəmdə dedin? Orada bəyən tədmək nə var? Yox, mən deyir, sən bu yay tətilində ölçənə gedəcəksən. Bəli. İndi cavab ver. Təəzhəbu. Yox, inkaradan cavab ver. Görmürsən, burada deyirsən, lənlə. Lən əzhəbu. Əzhəbə. Lən əzhəbə. İləl bilədikə. Sənin ölkədə, o sənə... İləl bilədi fi utləti s-sayf. İləl bilədi desən xatadır. Niyə? Kim deyər? Çünki mənim mudaf... Əliflən yoxdur adam. Hayır, o çünki mudafdır. Çünki bunun artıq onu mərifət edən bir şey var. Artıq bilinir ki, bu mərifətdir, mənim ölkəm. Əli bura qoşmağın yeri yoxdur. Həm ki, mudafdır da, onu bilirsiniz. İlə, bilədi, aha, fi ütləti s-sayf. Onu daha yazmıram. Aha. Aydındır. Lə də yaza bilərsən əvvəldə istəsən. Lə, virgül. Lə, lən ədhəbə ilə bələdi fi ütləti s-sayf. Və ya yazmaya da bilərsən. Problem yoxdur. O, yəni şərt deyil. Lən ədhəbə sadəcə də belə başlaya bilərsən. İlə, demək. Mən bu ləni ortada da istifadə etmək olar, yoxsa da başda gəlməlidir. Necə? Fiil mudaridən əvvəl gəlməlidir. Lazım gəlsə ortada da ola bilər, lazım gəlsə əvvəldə də ola bilər. Verilən çalışmada məna tələb edir ki, əvvəldə olsun da. Ancaq belə ümumən şərt deyil ki, lən həmişə əvvəldə olsun. Lən fiil mudaridən mudarinin əvvəlində olur. Bitişir ona. Yaxşı, bir dənə də oxu, davam elə, tez anla. Ətəzhəbunə iləl mələbi Uzatma, boş yerə uzatmayın, qardaşlar. İləl mələbi Həzə məsə'u Yə ixtən
هذا المساء يا إخوانو. هذا المساء çünkü zarf manasında olan da hemşe مساء yani mensup olur. Yadımızda değil. As-sabaha yani ne vaxt bildirirse zarf isə mensup olur. Biz demişik ki zarflar mensubdur. Ha, tərcümə elə. Deyir, ey qardaşlarım, axşam oynamağa gedəcəksinizmi? Axşam stadiona və ya meydançaya gedəcək. Bu axşam meydançaya gedəcəksinizmi? Aha, cavab versinlər. Ha, xeyr. Bu deyir, ətəzhəbunə, gedəcəksinizmi? Lən, lən, xeyr. Sizdən soruşur. Birincisi gəl bunu aydınlaşdıraq. Sən bunu həmişə biz demişik də, mətnlərdə də, suallarda da ki, mən soruşuram, bax siz oturmuşsunuz orada, xəyal, diqqətlə mənə qulaq as. Siz orada oturmuşsunuz, hə, indi hamımızda orada tələbələr, düzdür. Mən məsələn sizdən soruşuram ki, meydançaya gedəcəksiniz, sən də onların hamının, sizin hamımızın adından mənə cavab verməlisən. Nə deməlisən? Yox, yox getməyəcəksiniz, deyəcəksən mənə. Getməyəcək. Ay, sağ ol. Onu avtomatik olaraq sən cavabda şey eləməlisən də çevirməlisən. İndi deyir sənə ətəzhəbunə iləl məl'abi. Sən də nə deyəcəksən? Lən nəzhəbə. Da demirsən ki, lən təzhəbu. Aydındır. Lən nəzhəbə. Niyə nəzhəbə? Bayaq dedin lən nəzhəbə. Niyə sukun deyirsən? Bu cəzm eləmir axı. Burada lən var. Lən. Lən neyinir feyli? Nasb eləyir də. Lən nasb. Nasb eləyir. Minən nəvasib. Min hurufin nasb. Aydındır. Ona görə lən nədhəbə. Sonra da cümləni elə necə var ki, köçür ora. İləl məl'abi hədən məsə. Aydındır. Bəli, Allah razı olsun. Yaxşı. Bağla mikrofonunu. Ziya oxu. أيسحب زملاؤك إلى إلى المتحف غدا يا علي؟ إي علي صباح سنين في الله شان الله موزيا كده جاي سان؟ يو سان سورش مور أنجح سنين أنجح يولداش دار مزور أيد هبو أما إلى دم سنين والله شدم Bilirəm, yəni sən deyirsən ki, sən sinif yoldaşlarınla gedəcəksən, elə deyil axı, deyir ki, sənin sinif yoldaşların sabah muzeyə gedəcəklərmi, ey Əli? Bildin? Sən bəl, bəl, belə olmalıydı ki, ətədhəbu mə'ə yumələik. O elə deyil axı. Aha. Cavab ver. Lən əshəbə yumələi. Aha. De biz de. Lən əshəbə. Lən əshəbə de məllim, əshəbə. Niyə? Mən get. Səndən səni soruşan yoxdur. Səni barədə soruşan başa düşdüm məllim, başa düşdüm. Lən yəshəbə. Lən yəshəbə zümələi iləl mutəfi qadən ya Ali. Barakallah. Qadən. Ya Ali yoxdur da. Bəli, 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 mən çaşdıq. Hə. Zümələi. Baxın bunu, bax xaya. Orada soruşur zümələuk. Sənin. Bu ziya cavab verir. Cavab verəndə artıq zümələi deməlidir. Aydındır. Lə. Lən yəzhəbə zümələi iləl mutxəfi qadən. Artıq bu münədə ya Ali ya İxvan bunları da götürürsünüz. Düzdür, barıqla bir. Davam elə. Məllim, üz istəm. Yəzhəbə yoxsa yəzhəbu? Yəzhəbə. Niyə? Orada cəm getməyəcək. Çünki cəmlər qabağa gəlir də. Feil qabağa gəlir. Aydındır. Və cümləyə bax. Əyəzhəbu zümələu. Bu eyni tərtibi burada biz saxlayırıq. Lən yəzhəbə zümələi. Yenə də feil əvvəl gəlir, sonra... Hə, fail feildən sonra gəldiyinə görə. Bəli, ona görə. Ancaq desəydi ki, məsələn, Zümələuk, məsələn, zümələi, lən yəzhə, nə olacaqdır? Yəzhəbu. Aso.
Zümelâi len yezhebû olacak. Aha, Olur, devam edelim. Olur, olur. Sen. Etel abuna kuratel kademi hazel mesa hazel mesa'a ya ihvanu. Ey kardeşler, bu akşam futbol oynayacaksınız mı? Len tel abu kuratel kademi hazel mesa. Sen ne inedin? Bak yine de bayağı ki hatanı eledin. Lən təl'əbu form olaraq düzdür, amma məna olaraq düz cavab verirsən. Nəl'əbu. Bir dənə də, hə, düzdür. Lə, bax. Nəl'əbu. Lən, aha. Nəl'əbu. Nəl'əbə. Nəl'əbə. Cəmdir də. Biz deməlisən, artıq mütəkəllim də deməlisən, cavabı verməlisən axı. Nel'abudu, nel koşulduğuna göre ne olur? Bəli, şey, nasıl olur? Bəli, nel'abə olmaz. Olur. Sonuncu da, bu sonuncudur mu diye? Var ondan sonra bir şey. Ha, yok, oxu sonuncu beşinci. Hey. Eğer ci'ul müdiri min cüddete gaden ya ustazu. Ey müellim, ey müəllim, sabah müdür ciddədən qayacaq mı? Aha, Ziya, niyə görə əyar ci'ul müdiri oldu? Əl-müdir sözünün burada əyar müəllim. Mən səhv qoymuşam, müdiri olmalıdır. Yaxşı, niyə? Ha? Mənim ıdaca təsirli feildi. Yox. Bu halda yox. Ancaq onun ora adiyyat yoxdur. Yani müdür burada nədir? Ya bitti. Müdür müəllim burada. İsim də müəllim. Bilirəm, isimdir. Yəni cümlədə nədir? Ha. Bu nə cümləsidir? Əni götür oradan. Əsən, a, feilli cümlədir. Yaxşı, feilli cümlənin əməli faildir. Fail. Feildən sonra mütləq fail gəlməlidir. Ha, sağ ol. Ha. Yazıdan cavab ver. Cavab. Cavab. Deyə salam gedə bilməyəcəm. Lən yədiqa. Barakla. Müdira min cüddete min cüddete qadan. Ha, yaxşı. İndi al-müdira niyə oldu burada? Bunu da izah elə mənə. O fəalə nə baş nə oldu ki, o fəal birdən çevrildi, mənsub oldu. Təsir etmədi məlum ona. Lən ona təsir eləyə bilər. Fəalə ismə. Mən elə zənnetim ki, təsir edə bilmək görəcəm. Onu heç vaxt təsir edə bilməz. Lən neynir? Feylə təsir edir. Feyl müdariyə var. Lən yarci'a. Onun fəallə nə işi var? Hə, başa düşdüm əlimin. İsimləri mənsub olan, yəni, indi inşallah tam keçəndən sonra daha yaxşı biləcəksiniz. Yəni, isimlərin mərfu olan vəziyyətləri də məruf, məlumdur bizə. Mənsub olanda, məcrur olanda. Aydındır. Əgər onun, o deyilsə, demək, mənsub eləyən heç nə yoxdursa onu, demək, ola bilməz də mənsub. Aydındır. Və bu nəvasib var, ən, lən və s. Bunların ismə heç bir adət yoxdur. Bunlar feiləndir. Feili nasib eləyir. Yaxşı. Başa düşdüm mənə. Yaxşı, dəsti var, arkadaşlar. Ondan sonra bizdə nə var? Demək, bunu yazacaqsınız da. Bunu yazacaqsınız. Dördüncü də deyir, təəmməl ədəvat-i nəfi-l-ətiyə. Demək, nəfi ədatlarını
Yəni aşağıdakı nəfi ədadlarına fikir ver, diqqət elə. Baxın, deyir ki, zəhəbtu ilə suqi əms. Dünən bazara getdim. Mə zəhəbtu ilə suqi əms. Demək, burada nəfi eləmək üçün, inkar eləmək üçün nədən istifadə elədi? Mə hərfindən istifadə elədi. Və demişik ki, mə adətən nəyi nəfi edir? Fiil madi. Madini. İkinci də deyir, əzhəbu ilə suqi kullə yevmin. Hər gün bazara gedirəm. Hər gün bazara gedirəm. Yəni, davamlı şəkildə baş verən gündəlik indiki zaman fiilini işlətdi əzhəbu. Onu inkar eləmək üçün, nəfi eləmək üçün hansından istifadə elədi? Lə ədatından. Lə əzhəbu ilə suqi kullə yevmin. Fikir verin. Və biz demişik ki, lə adətən neyinir? Fiil mudarini nəfi edir. Mudari. Bəli. Və indi bir məsələyə baxın. Mə hərfi də, lə hərfi də söhbət nəfi, nəfi hərflərindən gedir. Mə də, lə də demək, özündən sonra gələn demək, feilin eyrabına nəsə bir təsir elədi? Xeyr, mənim qaldı. Aha. Mə zəhəbtu da zəhəbə fiil madidir. Bu, onsuz da məbnidir. Düzdür? Bu, onsuz da məbnidir. Buna heç bir təsir eləyə bilməz də, düzdür? Bizim eyrab elədiyimiz ancaq fiil mübaridir. Mə zəhəbtu. Məbniyə alə fətx də deyə bilərsən, sukun da deyə bilərsən. Tu aid deyil. Tu nədir? Damirdir. İkinciyə bax, lə. Əsas bu maraqlıdır bizə. Lə əzhəbu. Lə əzhəbu. Heç bir təsir eləmədi. Elə əzhəbu necə mərfu qalmışdısa, elə mərfu da qaldı. İndi üçüncüyə baxın. Deyir, sə əzhəbu ilə suqi qədən. Sin demək, hərf istiqbəlindən istifadə elədi. Sabah, yaxın gələcək bildirəm. Sabah bazara gedəcəm. İndi onun nəfiyinə fikir verin. Nədən istifadə elədi? Lən. Bəli. Lən, burada demişik, harfu nəfidir. Ancaq gələcək zamanı nəfi edir. Lən əzhəbə ilə suqi qədən. Sabah bazara getməyəcəm. İndi burada bizə maraqlı olan odur ki, lən o biri harf, huruf nəfidən demək, fərqli olaraq nə elədi? Fiil mudariri mənsub elədi. Lə eləməmişdi. Ancaq lən elədi. Belə. Demək, bunlar üçü də nədir? Nəfi fərflərdir. Mə, lə, lən. Biri keçmiş zamanı nəfi edir, biri indiki, biri də gələcək. Bu dördüncüydü. Beşinci, nəsə yazmışsınız orada? Aha, beşinci. Misallardır beşinci. Lənin istifadə olunmasının misallarıdır. Bunu yazıb tərcümə edəcəksiniz. Yaz və tərcümə et. Bunu oxumuram. İnşallah özünüz oxuyacaqsınız. Yaxşı, qoy 8 ilə 9-u oxuyum. 8-də deyir, qaləl-yəhudu li-Musə aleyhissələm. Yahudilər, əl-yəhud bilirsiniz də, Yahudiyunun, əl-yəhudiyunun cəmidir, Yahudilər. Ya Musə lən nəsbirə alə ta'amin vahid. Nə deyirlər? Ey Musa, lən nəsbirə. Səbir etməyəcək. Görürsünüz, gələcək. Gələcəkdədir. İnkar edir. Alə ta'amin vahid, yəni bir yeməyə. Aydındır. 9-da nədir? Qalən nəbiyyü sallallahu aleyhi və səlləm mən ləbisəl hərirə fid dünyə fələn yəlbəsəhu fil əxirə. Ravahul Buxari. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurub, kim dünyada əl-hərir nədir? İpəkdir. Əl-hərir ipək. Aşağıda gələcək. Kim dünyada ipək giyinərsə, ahirətdə onu geyinməyəcək. Baxın, lən yəlbəs, yəlbəsə. Lən yəlbəsə. Gördünüz? Geyinməyəcək. Hədisi Buxari rəvayət edib.
Bunu özünüz demək yazıb tərcümə edəcəksiniz. Altıncıda deyir, ədxillən, ədxillən aləl əfəalil ətiyyəti vəlbit əvaxirəhə. Vəlbit əvaxirəhə. Deyir ki, burada feyillər verib, feyil modalidir. Onların əvvəlinə lən qoyacaqsınız və sonunu düzəldəcəksiniz. Sonunu da necə düzəldəcəksiniz? İki hal ola bilər. Fikir verin. Ya o feyl mübari, mu'rabdır, çünki adətən də belə olur, düzdür. Ya da məbnidir, yəni nunun nisfə qoşulub, düzdür. Məbnidir isə onsuz da o şəkli heç vaxt dəyişmir, də bilirsiniz. Lən yaşırabı nə? Məsələn, indi varsa burada bilmirəm. Deyəsən, yoxdur. Təftəh nə var burada? Lən təftəh nə? Bu heç. Bu məbnidir deyənə bu dəyişmir. Qalanlarını da yadınızdadır biz keçən dəfə cədvəl kimi çəkib öyrənmişdik. Hansılar mənsub halda demək əlaməti fəthə olur, hansılarda da həlfunnun olur. Yadınızdadır da? Bəli, bəli. Yəni, bütün o formalarda, bütün o feilin formalarında iki dənə bizdə nə var idi? Məbni var idi. O iki dənəni çıx. Yədhəbnə bir də tədhəbnə. Onun iki dənəni çıx. Sonra beş dənə nunla bitən nə var? Hə, bəli, feil forması var. Yəni, bu nunları çıxandan sonra, bunlar nunlar çünki başqadır da, bu məbniyə qoşulan, bunlar damirdir. Bu iki dənəni çıx. Qalan beş dənə nunla bitən formalara biz ələfəllü xamsə deyirik. Bu ələfəllü xamsənin də eyrabı eynidir hamısının. Mərfu halda sübutun nun olur. Mənsub və məcrur halda isə həzfun nun düşür. Aydındır. Və lən də onu mənsub hala salacaq. Ona görə sənə lazımdır bu məlumat. Yaxşı. Qalanları isə nunla bitməyənlər var. Ədhəbu, nəzhəbu, tədhəbu, yədhəbu. Və bir dənə də tədhəbu da. Yəni bunlar da səhvələnəsə 5 dənə çıxacaq. Bunlar da nədir? Bunlarındakı rafalının əlaməti damma, nasbalının fəthə, cəzm halının isə sükundur. Aydındır bu, ona görə asan olacaq. Məsələn, lən, yaxrucu deyirik. Bu, axırıncı dediyim. Necə olacaq? Lən yaxrucu. Bəli. Təktubinə? Lən təktubinə. Lən təktubi, nun getdi. Düzdür? Aha, yaşrabu nə? Lən yaşrabu. Lən yaşrabu. Və ora nə atacaqsınız? Əlif. Əlif. Yaxsil nə? Yaxsili. Olduğu kimi qalır. Olduğu kimi qalır. Yaxsili deyən səhv dedi. Mən yaxsil nə? Yaxsili nə? Yaxsil nə? Yaxsili nə ümumiyyətlə yoxdur. Təğsili nə var? Yaxsili nə yoxdur? Mənə bildim, qalır şimdi. Yaxsil nə? Olduğu kimi qalır. Yaxşı da özünüz yazacaqsınız. Altına nə inirsiniz? Yazırsınız. Altını yazırsınız. Sonra, Əl-kəlimətül cədidə. Əsifun, üzgünəm, təəssüf edirəm. Sifaratun, səfirlik. Əmun, cəm'uhu əvamun. Bunları əzbərliyim. Görsünüz, imtihana da gətirmişdim. İllər. Əmun da deyə bilərsən, sənətun da deyə bilərsən, ikisi də il bildirir. Hindiyun, cəm'uhu hunudun. Hindistanlı, hindli. Xamrun, cəm'uhu xumurun. Bu çalışmada gələcək, tərcümə üçün verdiyim çalışma var. Orada var bu söz. Xamrun, xumurun, sərxoş edici içki. Xamrun, xumurun, onun cəmi, sərxoş edici içki. Məvcudun, mövcud. Var, var olan, mövcud. Mut'əbun, yorğun. Bunları qeyd edin. Mut'əbun, yorğun. Xərirun, ipək. Əd-dünya, dünya, əl-əxirə, ahirət. Müstəqbəlun, gələcək. Müstəqbəlun, gələcək.
Bildinizdə nə gələcək? Yəni, keçmiş yox, gələcək bu mənada. İsim, gələcək. Bədun başlanğıc. Başlamaq. Bədun. Bədə əyəbdə o deyir ya. Bədun başlamaq, başlanğıc. Əhədun bir, tək. Əhədun bir, tək. Əbədən əbədən iki məna verir. Əbədən. Baxım görün bu hansı cümlədə gəlib ki, əbədən verib bizə. Heç vaxt, mən deyəsə, heç vaxt cümlədə. Heç vaxt da ola bilər. Əbədi də ola bilər. Aha, baxın 7-ci cümlə, 5-in 7-cisinə. Lən nəşrabəl xamra əbədən. Lən nəşrab. Aha, biz heç vaxt biz heç içməyəcəyik. Biz heç vaxt xamır, yəni sərxoş edici içki içməyəcəyik. Burada, qardaşlar, əgər nəfi olunan cümlədə gəlirsə, fikir verin buradakı kimi, lən. Lənlə gəlirsə, onda əbədən heç vaxt mənasını verir. Heç vaxt. Ancaq, məsələn, Qurani Kərimdə bir çox yerdə gəlir, ha? Hə? Xalidinə fiyhə əbədən. Xalidinə fiyhə əbədən. Orada əbədən nə mənası verir? Əbədi. Bəli, əbədi. Həmişə yəni. Amma orada məna müsbətdir. Yəni, nəfi deyil. Görürsünüz, lən yoxdur orada. Yaxşı. Əbədi və ya uzun müddətli də belə. Yaxşı. Harada qaldıq? Xamır mı? Əbədən dedik. Ləbisə yəlbəsu feili yadda saxlayın. Bu mudarisinin hərəkəsinə də fikir verin. Ləbisə yəlbəsu geyinmək. Sabara yasbiru səbr etmək. Tərəkə yətruku tərk etmək. İ'təmara yətəmiru ümrə etmək. Umratun ümrə. Umratun ümrə. Barakallahu fikum. Sualınız var dərsə? Xeyr. Vallahu ələm və sallallahu və səlləm alə nəbiyyəni Muhammed. Əssəlamu aleykum və rəhmətullahi və bərəkətuhu.